Salam YouTube, Qrafon online'da. Süni intellekt. Bu söz birləşməsi sizə nə deyir? Onu deyə bilərəm ki, süni intellektin inkişafı dayanmayacaq. İndiki dövrdə süni intellekt rəssamlıqda insan rəssamları keçir. Süni intellektin işlədiyi rəsm əsərləri görmüsünüz? Bu rəsm əsərlərinə şedevr demək lazımdır. Bundan başqa süni intellekt məhkəmələrdə hakimlərin yerinə hökm verir. Bəzən isə süni intellekt imtahan vermədən universitetlərə qəbul olur. Dediklərim hamısı əsasən Çində baş verir. Çin rəhbərləri həqiqətən inanır ki, süni intellekt Çin millətinin inkişafına təkan verir. Gələcəkdə robotlar sosiumun ayrılmaz hissəsinə çevriləcək. Bu sahəyə ayrılan pulları düşünsək, bunun real olmasına heç kim şübhə etməyəcək. Bu yeni robotlaşmış insan əlidir. Xarici görünüş isə demək olar ki, insan əlindən fərqlənmir. Bu əlin insan əlində olduğu kimi 27 əzələsi var. Bu isə robot əlin imkanlarının insan əli ilə eyni olması deməkdir. Robot əlin yaradıcıları daha sonra eyni funksionallığı olan insan bədənini yaratmağı düşünürlər. Qalır nə? Həmən robot bədənin üzərinə dərini dartmaq, başına isə süni intellekti yerləşdirmək və voila! Robot insan hazırdır. İndi isə uçan avtomobillərdən danışaq. Dubayda yeni Xpeng X2 uçan avto təqdim olundu. Yox, 5-ci elementdə olan uçan avtolara hələ çox qalıb. Amma bu artıq konsept deyil. Növbəti il belə uçan avtolar artıq satışda olacaq. Bir zərərətkada 35 dəqiqə uçan bu avtomobil 130 km sürətlə hərəkət edərək 2 nəfəri apara bilir. Deyə bilmərəm bu uçan avtomobillər hər kəs üçün əlçatan olacaq ya yox. Amma yox. Qiymətinə görə çox baha olacaq. Siz deyin, buna uçan avtomobil yoxsa insan daşıyan dron demək olar? Fikirlərinizi kommentlərdə yazın. İndi isə gözdən itən Huawei haqqında danışmaq istəyirəm. Honor X4 GT deyəsən satış kiti olmağa hazırlaşır. Bu smartfon Poco X4 GT smartfonunun analogudur. Sadəcə olaraq Honor MediaTek-dən olan prosesor əvəzinə yaxın keçmişdə qaynar təndir olan 888-ci əjdahadan istifadə edib. Bu smartfonun qızması ilə heç bir problemin olmamasını Huawei söz verib. Tam texniki xarakteristikası sizin gözünüzün qabağındadır. Mən öz növbəmdə deyə bilərəm ki, bu gadget smartfon bazarında olan ən gözəl smartfonlardan biridir. Sizə bu smartfonun qiymətini deyəndən sonra siz bu smartfonu 100% bəyənəcəksiniz. 8256 yaddaş versiyalı smartfon $277 satılacaq. Samsung developerlər üçün konferans keçirib. Bu konferansda Samsung özünün sistem interfeysinin yeni versiyasını hazırlayıb, təqdim edib. One UI 5.0. Yeniliklər çox olsa da əsas aksent ekran bloklanmasının özünkiləşdirilməsinə edilib. İndi widgetin ölçü və tipini müəyyən etmək olacaq. Bundan başqa ekran görüntüsünə özünün foto və videolarını yerləşdirmək mümkün olacaq. Animasiyalar yenilənib. Bütün sistem interfeysinin dəyişdirilə bilən rəng palitrası əlavə edilib. Təhlükəsizliyin də yenilənməsi baş verib. One UI 5 haqqında 1 dəqiqəlik video çarx Samsungun YouTube kanalında yerləşdirilib. Yeniləməni ilk olaraq Samsung flaqmanları alacaq. Fold və S seriyalı smartfonlar. Daha sonra isə digər smartfonlar One UI 5.0 yeniləməsi alacaq. Deyilənlərə görə One UI 5.0 yuxarıda dediyim yeniliklərlə bərabər sistem interfeysi daha sürətli, animasiyalar daha yumuşaq və daha stabil işləyəcək. Amma sizə onu deyim ki, Samsung hər zaman belə deyir. Amma belə də olmalıdır da. Samsung deyə bilməz ki, mənim sistem interfeysim belə də normal fason işləyir. Mənə deyin görək, Apple Watch-ların həyatın xilas etməsi barəsində nə qədər eşitmisiniz? Mənim yadıma gələn isə odur ki, mən ən azı ayrı-ayrı videolarda düz 3 dəfə bu məlumatı vermişəm. Bəs mənə deyə bilərsiniz, siz nə vaxtsa Apple saatlarının partlaması haqqında nə isə eşitmisiniz? Bu vaxta kimi mən də eşitməmişdim. Bir nəfər Apple Watch 7 istifadəçisi 9 to 5 Max dərgisinə baş vermiş insidentlə bağlı müraciət edib. Əvvəl saat qızmağa başlayıb. Buna görə Qaqaş servis mərkəzinə müraciət edib. Ona saatı çıxarıb növbəti təlimatları gözləmək məsləhət olunub. Səhəri günü isə saat daha çox qızır. Bu qızma səbəbindən saatın ekranı çartlayır. Bundan sonra isə saat partlayır. Bu səbəbdən də saat sahibi biləyindən yanıq yarası alır. Bu yanığın yaranmasının təfərrüatları olmasa da əsas olan odur ki, Apple Watch 7 partlayıb. Ən maraqlı bu hadisədə bilirsiniz nədir?
Apple servisinin bu hadisə ilə bağlı qaqaşdan heç kimə, heç nəyin deməməsini xahiş etməsidir. Amma görünən odur ki, qaqaş susmadı. Yəqin sizin yeni iPhone və Apple saatlarında Crash Detection funksiyasından xəbəriniz var. Bəzi məşhur blogerlər bu funksiyanı bahalı, ucuzlu avtomobillərin süni avariya situasiyaları yaratmaqla testdən keçirir. Bəzilərində bu funksiya işləməsə də, bir çoxlarında yeni Apple gadgetləri xilas edicilərə zəng edib. Çünki Apple gadgetləri, gadget sahibləri atraksiyonlarda əylənən zaman xilas edicilərə məlumat göndərir. ABŞ-da isə bu funksiya 911 xidmətinin ən əsas probleminə çevrilib. Demək olar ki, baş ağrısı olub. Bloomberg jurnalisti olan Mark Gurbanın sözlərinə görə Apple-ın USB Type-C standartından keçməsi müvəqqəti olacaq. Naqilsiz gadgetlərin əlaqələndirilməsi yaxın gələcəyin trendi olacaq. Deməli, Apple gadgetlərdə olan materialların naqilsiz ötürməyinə hazırlaşır. Yəni ki, Apple-da olan videolar, şəkillər, audiolar hamısı artıq müəyyən dövrdən sonra naqilsiz ötürüləcək. Yəni kompütera köçürülə biləcək. Növbəti Apple device'larında Samsunglarda olan reversiv zaryadka olacağı deyilir. Yəni ki, Apple device'ları bir-birlərini zaryadka edə biləcək. Mark Rumors resursu Apple şirkətinin 4-cü nəsil iPhone SE-lər üzərində aktiv işləməsini təsdiqləyib. Çoxları deyirdi ki, nəyə görə SE 4, bəs SE 3 hanı? Yəqin ki, bilirsiniz ki, artıq iPhone SE-lər yarandığı dövrə görə naming olunur. Yəni ki, məsələn, iPhone SE 2020. Növbəti iPhone SE-lər də yəqin ki, ya SE 2023 ya da SE 2024 olacaq. Rosyan informatorunun dediyinə görə yeni SE smartfonu 6.1 inçlik IPS displeyli olacaq və bir çox infolara görə yeni SE iPhone XR dizaynında olacaq. Bir əsas kameralı və Face ID sensorlu. Bəzi infosıntılarda deyilənlərə görə yeni iPhone SE-lərdə barmaq izi sensoru ekran altı olacaq. Mən isə buna tam inanmıram. Çünki nəyə görə? Artıq Face ID sensorları ucuzlaşıb və Apple bu sensorları özünün ucuz, yəni aşağı büdcəli smartfonlarına yerləşdirə bilər. Siz nə düşünürsünüz? Ekran altı barmaq izi sensoru yoxsa Face ID olacaq yeni iPhone SE-lərdə? Bunu kommentlərdə yazın. Kommentlərdə bunu müzakirə eləməkdən qorxmursunuz. Gülməyə hazırsınız? Xiaomi 13 smartfonunun kamera bloku belə olacaq. Bu infosıntını reytingi yüksək olan informator yayıb. Deməli, Xiaomi 13 iməndən belə olacaq. Digital Chat Station əvvəldən demişdi ki, 13-cü seriya 12-dən eybəcər olacaq. Bu dizayna kimlərsə iPhone Style deyir. Nə bilim, bəlkə də elədir, amma sizə onu deyim ki, çox vaxt renderlər real smartfonların görüntüsündən eybəcər olur. Siz bu dizayn haqqında nə düşünürsünüz? Fikirlərinizi kommentlərdə yazın. Bir çoxları isə düşünür ki, smartfon dizaynı əsas deyil, əsas smartfonun içidir. Gəlin, Xiaomi 13 smartfonunun içliyi haqqında olan infosıntılara diqqət yetirək. Adi Xiaomi 13 1.5K icazəli 6.36 inçlik axarsız ekranla təchiz ediləcək. 13 Pro isə 2K icazəli 6.7 inçlik axarlı displeyli olacaq. Hər iki model Qualcomm-un sonuncu 8 Gen 2 prosesorunda çalışacaq. IC Universe iddia edir ki, video prosesorun gücü 20% artacaq, enerji effektivliyi isə 15%. Deyilənlərə görə Qualcomm özünün yeni 8 Gen 2 prosesoru ilə əvvəlki dövrünə qayıdacaq. Yəni ki, əvvəlki hegemonluğunu özünə qaytaracaq. Biz belə deyək. Mən buna inanıram da deyərəm, inanmıram da deyərəm, amma yaşayarıq, görərik. Kameralar barəsində heç bir infosıntı olmasa da Xiaomi 13 Ultra üzərində çalışır və bu model bizi çox gözlətməyəcək. Bu smartfon zənnimcə gələn ildən tez təqdim olunmayacaq. Bu dəfə isə Xiaomi 13 Ultra qlobal bazara çıxarılacaq. Mən deyə bilmərəm ki, bizdə bu smartfon öz kosmik qiymətlərinə görə populyarlıq tapacaq ya yox, amma 100% bu smartfon Xiaomi 12 Ultra'dan yaxşı olacaq. Vəssalam, bu günlük bu qədər. Video əla alındı. Mən sizin like və kommentlərinizi gözləyirəm. Like edib, komment yazmaqdan çəkinməyin. Kanala kimsə abunə olmayıbsa, elə indi abunə olsun. Və sizin hər birinizi Qrafonun digər sosial şəbəkələrdə olan səhifələrinə dəvət edirəm. YouTube-da olduğumuz üçün sizinlə sağollaşırıq.